Hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar, Bakı Enerji Həftəsinə xoş gəlmişsiniz. İlk olaraq təşkilatçılara öz təşəkkürümü bildirirəm. Bu mühüm tədbirin təşkilatçılarına artıq qeyd edildiyi kimi 30 ildir ki, 1994-cü ildən itibarən Xəzər Neft Qaz sərgisi Azərbaycana öz potensialını beynəlxalq investorlara təqdim etməyə imkan yaradır. 94-cü ildə biz neft strategiyamızın, Ulu Öndər Heydər Əliyevin neft strategiyasının astanasındaydıq. Bu il biz Ulu Öndərin, müasir Azərbaycanın yaradıcısının 100 yaşını qeyd edirik. 94-cü ildə ilk neft-qaz sərgisi keçirildi və həmin ildə məhz əsrin müqaviləsi imzalandı ki, o ölkəmizdə vəziyyəti kökündən dəyişdi, sərmayələr cəlb edildi, geniş iqtisadi sabitlik təmin edildi və əlbəttə ki, Azərbaycanın firavan gələcəyinin təməli qoyuldu. 94-cü ildə ilk Qarabağ müharibəsi başa çatdı, atəşkəs imzalandı və ondan bir neçə ay sonra əsrin müqaviləsi imzalandı. Yəni, o zaman Azərbaycan olduqca riskli bir məkan sayılırdı. Yeni müstəqilliyini əldə etmişdi, müstəqilliyimizin 3 yaşı var idi və əlbəttə ki, bir çox insan Azərbaycan haqqında məlumatı malik deyildi, ölkəmiz harada yerləşdiyini bilmirdi. Və ölkəmiz keçid dövründə idi. Sovet sistemindən bazar iqtisadiyyatına keçid dövrünü yaşayırdı. Bununla yanaşı ərazilərimizin işğalı, 1 milyondan artıq qaçqın, köçkün, vətəndaş qarşıdurması, bütün bunlar əlbəttə ki, sərmayəçiləri bir növ qorxudurdu. Ona görə də bir çox səylər tələb edildi ki, bizim tərəfdaşları biz bura dəvət edə bilək. Məsələn, BP kimi bizim 30 illik tərəfdaşımız və ilk konsorsiumun o vaxtki üzvləri də bura dəvət eləmək üçün olduqca böyük səylər lazım oldu. Bizim neft kəmərlərimiz yox idi, infrastrukturumuz yox idi, hətta ölkədə mülki infrastruktur da geridə qalmış idi. Ona görə də 94-cü ildə əsrin müqaviləsinin imzalanması yeganə addım idi ki, o Azərbaycana dayanıqlı inkişaf, iqtisadi müstəqillik və bunun nəticəsində də siyasi müstəqillik gətirdi. Xəzər Neft Qaz sərgisi 94-cü ildə təşkil ediləndə ilk tədbir idi ki, Azərbaycanı dünyanın beynəlxalq enerji ictimaiyyətinə təqdim etdi. Biz təşkilatçılara davamlı dəstəyə görə təşəkkür edirik. Eyni zamanda onu da vurğulamaq istəyirəm ki, Bakı Enerji Həftəsi hesab edirəm ki, aparıcı beynəlxalq tədbirdir enerji sahəsində. Mənim sözümün təsdiqi o ola bilər ki, kimlər bu tədbirə öz məktublarını ünvanlayır? ABŞ Prezidenti Joe Biden və Böyük Britaniyanın Başnaziri Cənab Sunak. Bu, onun göstəricisidir ki, bu bizim tədbir qlobal əhəmiyyətə malikdir. Bu fürsətdən istifadə edərək mən ABŞ Prezidenti, Böyük Britaniyanın Başnaziri və onların buradakı nümayəndələrinə təşəkkürümü bildirmək istəyirəm ki, xoş sözlər göndəriblər bizə və onların sözləri bizi ruhlandırır. 30 il ərzində biz enerji sahəsində uğurlu əməkdaşlıq edirik. Bugün isə artıq bu sahələr şaxələndirilir və ABŞ və Böyük Britaniya hökumətləri hər zaman bizi, bütün təşəbbüslərimizi dəstəkləyiblər ki, Azərbaycan öz resurslarını inkişaf etdirə bilsin. İlk olaraq bu neftə aid idi, indi isə qaz sahəsi burada söhbət mövzusudur. Biz nəhəng enerji infrastrukturunu yaradmışıq ki, bu Avrasiyanın enerji xəritəsini dəyişdirib. Bugün Azərbaycan istehsalçı olaraq
həm tranzit ölkələrinin, həm istehlakçılar üçün daha təhlükəsiz şərait yaradıb. Enerji təhlükəsizliyi bugün əlbəttə ki, milli təhlükəsizliyə bərabərdir və hətta milli təhlükəsizlik gündəliyinin ən başlıca yerini tutur. Bununla yanaşı, mən Avropa İttifaqının burada nümayəndəsini görməyə şadam. Bildiyiniz kimi, Avropa İttifaqı ilə Azərbaycan ötən ilin iyulunda anlaşma memorandumu imzalayıb strateji tərəfdaşlığa dair enerji sahəsində bu uğurla icra edilir artıq. Biz enerji dialogumuzu başlamışıq, bu uğurla davam edir. Avropa İttifaqı ilə bərabər biz Cənub Qaz Dəhlizi Məşvərət Şurasının üzvləriyik. O, hər il fevral ayında baş tutur Bakı şəhərində. O da çox böyük əhəmiyyətə malikdir ki, bizim bütün səylərimiz əlaqələndirilir. Bugün Cənub Qaz Dəhlizi artıq istifadə verildiyindən sonra belə, bizim yeni vəzifələrimiz var. Ona görə də Avropa İttifaqı ilə Azərbaycan əməkdaşlığının müsbət məqamları olduqca çoxdur və gələcək potensial da olduqca genişdir. Biz özümüzü nəhəng transformasiya prosesinin tərkib hissəsi hesab edirik enerji sahəsində və Azərbaycan çalışır ki, bu məsələdə geridə qalmasın, əslində lider, aparıcı ölkə olsun. Söhbət burada yenilənən, bərpa olunan enerjidən gedir. Mən çox şadam ki, bugün yenilənən enerji ilə bağlı şirkətlər burada olduqca böyük çoxluq təşkil edir və əminəm ki, illər keçdikcə bu şirkətlərin sayı artacaqdır. Yəni, biz neft kəmərləri inşa etdik tərəfdaşlarımla birlikdə, neft yataqlarına sərmayə qoyduq, daha sonra qaz infrastrukturunu inkişaf etdik. Cənub Qaz Dəhlizi bizim birgə tarixi nailiyyətimizdir. 3500 kilometrdən artıq neft kəmərlərinin ibarət bir sistemdir və o enerji təhlükəsizliyi və enerji şaxələndirilməsinə müstəsna rol oynayır. Xəzər neft-qaz sərgisində hər il çıxış edəndə mən deyirdim ki, enerji təhlükəsizliyi təkcə marşrutların şaxələndirilməsi deyil, bu mənbələrin şaxələndirilməsidir. Bugün hamı bunu artıq aydın görür ki, bizim halda bu hər iki məsələdir. Həm marşrutlar şaxələndirilib, həm də mənbələr şaxələndirilib və biz olduqca bu işə sadiq olan bir heyətimiz var, beynəlxalq maliyyə institutları. Biz hər birimiz bir komanda, vahid komanda kimi çalışırıq ki, enerji təhlükəsizliyini gücləndirək, bir-birimizə müəyyən çətinliyin öhdəsindən gəlmək üçün dəstək olaq. Onlar situativ çətinliklər və ya strateji çətinliklər ola bilər. Biz bu işdə bir yerdəyik. Mən çox fəxr edirəm ki, Avropa İttifaqının liderləri Azərbaycanı etibarlı tərəfdaş və Pan-Avropa qaz təchizatçısı adlandırır. Bu çox vacib bir məsələdir. Sonuncu Bakı Enerji Həftəsindən bugünə qədər baş verən tədbirlərə nəzər salsaq, görərik ki, bugün daha çox Avropa ölkəsi Azərbaycanla əməkdaşlıq edir. Mən bir neçə mühüm nailiyyəti qeyd edə bilərəm sonuncu sərgidən bu yana. İyulda biz Avropa İttifaqı ilə strateji tərəfdaşlıq dair anlaşma memorandumunu imzaladıq enerji sahəsində və bizim planımız ondan ibarətdir ki, 2027-ci ilə qədər biz qaz təchizatımızı 2 dəfə artıraq Avropa bazarına. Bu çox olduqca real rəqəmdir. Bizim qaz təchizatımızın dinamikasına nəzər salsaq, görər ki, biz ötən il 8 milyard kub metr idi, bu il 12 milyard kub metr nəql edəcək. Bu bizim ümumi ixracımızın yarısıdır və 2027-ci il üçün biz 20 milyarda çatdıracaq bu rəqəmi və bunun üçün mənbələr artıq var.
Onlardan biri bizim Şahdəniz, nəhəng Şahdəniz yatağımızdır. Digər yataq Abşerondur. Və ümid edirəm ki, olduqca qısa bir zamanda çox yaxşı xəbərlər alacaq Abşerondan. Oradan ilk qaz alacağımıza dair xəbər gözləyirik. Çox qısa bir zamanda biz bizim strateji tərəfdaşımız olan BP ilə biz dərin qaz ilə bağlı layihələr həyata keçiririk və bütün işlər plana uyğun getsə, gələn ilin sonuna qədər biz ilk qaz alacağıq böyük dərinlikdən və digər layihələrimiz var ki, ora əlavə qaz həcmi biz bazara çıxara biləcəyik. Eyni zamanda enerji səmərəliyi məsələsi bizim Avropa İttifaqı ilə bu barədə də dialoqumuz gedir və bərpa olunan enerji. Bunun nəticəsində biz elektrik enerjisinin istehsalı üçün qazı qənaət edəcəyik və həmin qazı artıq bazarlara çıxardacağıq, beynəlxalq bazarlara. Digər vacib tədbirlərdən biri Yunanistan-Bulgaristan interkonnektorunun açılışıydı. Mən həmin tədbirdə iştirak etdim. Bunun nəticəsində Azərbaycan Bulqaristana da artıq qaz nəql edəcək və Bulqaristan vasitəsilə də biz digər ölkələrə qazın nəqli imkanlarını nəzərdən keçiririk və tezliklə qonşu ölkələrə də bizim qazımız nəql ediləcək. Rumıniya artıq bu formatın üzvüdür, əməkdaşlıq formatının və hər şey plana uyğun getmiş olsa və bütün interkonnektorlar vaxtında inşa edilsə, yəni bu ilin sonuna qədər bizim qazımız Macaristana və Serbiyaya nəql ediləcək. Bununla da bizim qaz ixracımızın coğrafiyası genişlənəcəkdir. Ötən ilin dekabr ayında yaşıl enerjiyə dair digər bir mühüm tədbir keçirildi. Buxarest şəhərində Azərbaycan, Gürcüstan, Macaristan, Rumıniya bir araya gəldi və Avropa Komissiyanın prezidenti də həmin tədbirdə iştirak etdi. Orada müvafiq sənəd imzalandı, yaşıl enerjiyə və transmissiyaya dair. Əminəm ki, bu qlobal əhəmiyyətə malik olan bir layihə olacaqdır və bu layihə daha ölkələr və şirkətlər cəlb edəcəkdir. Biz artıq İdarə Komitəsinin ilk iclasını keçirdik və biz qərara gəldik ki, bu elə bir layihə olacaqdır Azərbaycanın Xəzər sahilindəki olan enerji Avropa bazarlarına, beynəlxalq bazarlara çıxarılacaqdır və o həmin enerji Qaradənizin altı ilə aparılacaq kabel vasitəsilə həyata keçiriləcək. Biz indi elə bir mərhələdəyik ki, onun qiymətləndirmə, texniki dəyərləndirmə layihəsi həyata keçirilir və hesab edirəm ki, ən azı 4 gigavat yaşıl enerji Avropaya nəql edilə bilər. Bu da bizim əlavə tövbəmiz olacaqdır. Digər mühüm tədbirlərdən biri bu ilin aprel ayında Sofia şəhərində keçirilib, Bulqaristan prezidentinin təşəbbüsü ilə bu həmrəylik halqası adlandırılan layihədir. Azərbaycan, Bulqaristan, Macaristan, Rumıniya və Slovakiya daxildir bu layihəyə. Bu da elə bir layihədir ki, orada əlavə interkonnektorlar inşa ediləcək. Yəni, Avropa İttifaqının yüksək rütbəli məmurları Azərbaycanı Pan-Avropa qaz təchizatçısı adlandırırsa, bu tamamilə doğrudur. Bizim təchizatın coğrafiyası əminəm ki, inkişaf etməkdə davam edəcək. Çünki Azərbaycan qazına ehtiyac artmaqdadır. Bizə ondan artıq ölkə müraciət edib son ötən ildə ki, biz nə təchizatın həcmini artıraq və ya təchizata başlayaq həmin ölkələrə. Və əlbəttə, biz bütün dostlarımızın ehtiyaclarını ödəməyə çalışırıq və sərmayələri də əlaqələndirməliyik ki, bazar imkanları nəzərə alınsın. Onu da vurğulayım ki,
Bu işte beynəlxalq maliyyə institutlarının dəstəyinə ehtiyacımız var. Bilirik ki, bugün yaşıl enerji gəldikdə bəzi beynəlxalq maliyyə institutları neft-qaz sahəsini maliyyələşdirməkdən dayandırıbdır. Amma mən hesab edirəm ki, biz bir balaca realist olmalıyıq. Çünki qaz və neft təchizatı olmadan enerji təhlükəsizliyi tam olaraq təmin edilə bilməz. Bərpa olunan enerji haqqında danışarkən deyim ki, Azərbaycanın nəhəng potensialı var. Bu, onun artıq ilkin hesablaması aparılıb. 157 gigavat həcm yalnız Xəzər dənizində var. Quruda isə bizim potensialımız çox böyükdür. Artıq biz iki vacib kontrakt imzalamışıq ki, beynəlxalq sərmayə qrupları ilə onlar 500 megavata yaxın növbəti ildən enerji istehsal edəcəklər. Ümumilikdə saziş və memorandumları nəzərə alsaq, biz artıq 25 gigavatlıq sazişlər imzalamışıq. Əlbəttə, anlaşma memorandum imzalamaq o demək deyil ki, o dərhal reallaşacaq və müqavilə olacaq, ancaq biz elə şirkətlərlə anlaşma memorandumları imzalamışıq ki, onlar bərpa olunan enerji sayəsində qlobal liderlərdir. Ona görə də bunların real müqaviləyə çevrilməsinin ehtimalı olduqca yüksəkdir. Ancaq elə imzalanan memorandumların yarısı belə reallaşsa, bu olduqca böyük göstərici və rəqəm olacaqdır və Azərbaycanın özünün daxili istehlakından iki dəfə artıq olacaqdır. Yəni, dediyim kimi, biz də bugün enerji istehsalı üçün istifadə edəmiyoruz. Böyük qaz həcmini biz qənaət edəcək və onu da beynəlxalq bazara çıxaracaq. Əlbəttə, görüləcək işlər çoxdur. TANAP genişlənilməlidir. TAP genişlənilməlidir. Bizim digər Avropa boru kəmərlərinə də çıxışımız olmalıdır və Balkanlarda belə bir çıxışımız olmalıdır və Avropada interkonnektorların sayı mütləq artırılmalıdır. Bütün bu məsələlər əlaqələndirilmiş şəkildə həyata keçirilməlidir. Çünki biz burada böyük sərmayə qoymalıyıq. Ona görə biz əmin olmalıyıq ki, bizim hasil etdiyimiz əlavə qaz planlaşdırmadığımız həcmlər ancaq biz artan tələbatı nəzərə alaraq bunu hasil edirik, onun real alıcısı olacaqdır. Ona görə də biz bu komanda işini davam etdirməliyik. Dediyim kimi, Cənub Qaz Dəhlizi layihəsi artıq başa çatsa da, Məşvərət Şurasının işi davam edir hər il fevral ayında Bakıda və bir daha növbəti fevral ayında Bakıda olacaqdır. Çünki artıq yeni iştirakçılarımız var, yeni ideyalarımız və planlarımız var və biz bunları reallaşdırdıqca bizim bütün işlərimiz uğurla gedəcəkdir. Təşəkkür edirəm diqqətinizə görə.